Mövzumuz göbələk xəstəliyi. Hər bir qadın heç olmasa ən azı həyatı boyu bir dəfə də olsa bu problemlə üzləşib. Yəni, qadınların çoxunun rast gəldiyi, həkimə gedərkən diaqnostika edilən bir məsələdən danışırıq bugün. Və göbələk xəstəliyi haqqında əslində kifayət qədər internetdə və s. məlumatlar çoxdur. Amma bugün sizə bu xəstəlik haqqında çox yayılmış iki böyük yanlışı aydınlaşdırmaq, müzakirə etmək istəyirəm. Və müzakirədən öncə bir az aydınlıq gətirim ki, ümumiyyətlə göbələk infeksiyasının elmi adı bu vulvovaginal kandidozdur və kandida sözündən götürülüb, yəni göbələyin adıdır bu kandida və bu növ göbələk kandida albicans adı ilə tapılan çox vaxt analizlərdə insan orqanizmində normada, yəni vaginal mikroflorada normada yaşayan infeksiya növlərinə aiddir. Və elə yanlışlardan danışdıq. Yanlışın birincisi də elə budur ki, bu infeksiya tapılanda hər hansı bir əlamətlə həkimə müraciət etmişsiniz və səndə göbələk var deyilib, həmən qarşı tərəfində müalicə edilməsi mütləqi kimi bir məsələ çıxır ortaya. Lakin göbələk infeksiyası qarşı tərəfdən keçən bir infeksiya deyil. Ümumiyyətlə, hər hansı bir yəni, yolla keçməsi onun yoxdur, belə bir şey mümkün deyil və normada, yəni qadın orqanizmində yaşayan infeksiyada sadəcə müxtəlif səbəblərdən onun titri bəzən yüksəlir, miqdarı çoxalır və qadına simptom narahatlıq verməyə başlayır. Yəni, qarşı tərəfdən keçib, məndə varsa mütləq yoldaşım da müalicə edilməlidir və yaxud da yoldaşımdan mənə keçib kimi sualları rahatlıqla beyninizdən ata bilərsiniz bir kənara. Və göbələk infeksiyasını aktivləşdirən səbəblər hansılardır? Yəni, niyə normada yaşayan bir infeksiya qadın cinsiyyət yollarında birdən-birə aktivləşib əlamət verməyə başlayır? Bunun səbəbləri müxtəlifdir, çoxdur və bu səbəblər sırasında ən çox rast gəlinəni, birincisi hamiləlikdir. Biz hamilələrdə tez-tez rast gəlirik göbələk infeksiyasına, çünki hamiləlik zamanı immun sistem zəifləmiş olur və göbələk infeksiyası da vaginada yaşayan göbələk immun sisteminin düşməsi, həm yerli, həm ümumi immunitetin zəifləməsi ilə əlaqəli çoxalmağa başlayır və qadına simptom verir, narahatlıq verir. İkinci səbəblər sırasında hər hansı keçirilmiş bir xəstəlik durur. Məsələn, qrip infeksiyası və yaxud da qadının güclü stres keçirməsi, digər ciddi bir xəstəlik keçirməsi onun immun sistemini zəiflədir və göbələyin inkişafı üçün, artması üçün orqanizmdə bir şərait yaranır. Həmçinin kontrolsuz antibiotik istifadəsi uzun müddətli, yüksək dozalarda, bu da vulvovaginal kandidoza, göbələk infeksiyasına səbəb ola bilər. Təkcə hətta vaginada yox, bədənin dəri səthinin müxtəlif nahiyələrində kontrolsuz antibiotik istifadəsindən sonra bu infeksiyanın yaranma riski var və belə hallara rast gəlirik. Sonrakı səbəblər sırasında uşaqlıq yolu tamponlarının istifadəsi, yəni həddindən artıq tez-tez istifadəsi, vaginal duşların istifadəsi, alt paltarlarının daima sintetik olması, tez-tez yuyunmalar kimi səbəblərdə durur. Və bir də yay fəslində basseynə gedən tez-tez qadınlarda da buna rast gəlirik. Onlar da belə bir yanlış fikirlə gəlirlər ki, yəqin ki, basseyndə su vasitəsilə keçib bu infeksiya mənə. Amma səbəb bu deyil. Sadəcə olaraq basseyndə istifadə edilən suyun təmizlənməsi üçün vurulan məhlullar, maddələr, onlar uşaqlıq yoluna keçərək, yəni orada olan müddətdə uşaqlıq yolu mikroflorasını pozur, onun pH-ını pozur. Normada orada mövcud olan göbələyin inkişafı üçün bir əlverişli şərait yaradır. Və bir də təzə evli, təzə cinsi həyata başlamış qadınlarda da bu infeksiyanın olması, narahatlığı halları olur. Yəni, təzə cinsi həyatın başlaması da göbələk infeksiyasının aktivləşməsi üçün zəminlərdən, şəraitlərdən biridir. Və hansı əlamətlərlə özünü biruzə verir göbələk infeksiyası? Bu qaşınma, adətən qoxu hissi olmur, güclü qaşınma və qırıntılar şəklində qadından axıntının gəlməsi ilə müşahidə edilir və bu qaşınma hissi daha çox cinsi əlaqədən sonra olur və yaxud da hər hansı bir yuyunma və s. edərsə qadın bundan sonra daha da gücləndiyini qeyd edir və cinsi əlaqə zamanı xüsusən də qaşınma diskomfort hissi daha çox olur.
Və ikinci yanlış bu infeksiya barədə, yəni göbələk infeksiyası varsa, qadınların çoxunun düşdüyü yanlış bir mövqe istiqamət budur ki, mən tez-tez yuyunsam, tez-tez vaginal duşlar, sprintsovka deyirik, etsəm, bu infeksiyanı önləmiş olaram. Yəni aşırı təmizliklə sanki bunun bir növ qarşısını alacaqlarını düşünürlər, amma əksinə tamamilə yalnız tamamilə əks bir təsir göstərir aşırı təmizlik. Yəni sabunla tez-tez cinsiyyət yollarının yuyulması, tez-tez edilən gərəksiz vaginal duşlar, sprintsovkalar, klizma deyirsiz. Bax, bütün bunlar əksinə uşaqlıq yolunun mikroflorasını pozur, pH-ını pozur, quruluq yaradır cinsiyyət yollarında və heç sizi narahat etməyən və yaxud da etməyəcək bir göbələk infeksiyasının baş qaldırmasına səbəb olur. Və qorunmaq üçün ümumiyyətlə, yəni nə etmək lazımdır ki, bu infeksiya tez-tez baş qaldırmasın? Düzdür, nə qədər biz tədbir görsək də yenə də dediyim kimi hər bir qadın ən az bir dəfə bu problemlə üzləşir. Çünki immuniteti daim normal saxlamaq, tamponlardan tamamilə istifadə etməmək, daima pambıq alt paltarı geyinmək və s. kimi bütün bu şərtlərə riayət etmək mümkün olmur. Lakin sadaladıqlarıma riayət etməklə bu infeksiyadan xeyli əhəmiyyətli dərəcədə özünüzü qorumuş ola bilərsiniz. Və müalicəsi əslində çox rahatdır. Yəni antifungal preparatlar, göbələk əleyhinə preparatlar verməklə bu infeksiya rahatlıqla müalicə edilir. Əgər qadında tez-tez təkrarlanan bir hal varsa, yəni müalicə edilir, bir müddət əlamətlər sakitləşir, yenidən həmin şikayətlər baş qaldırırsa, bu zaman göbələk əleyhinə preparatlar daha uzun müddətə təyin edilə bilər. Məsələn, 5-6 ay müddətində müəyyən dozalarla və bu infeksiyadan daha uzun müddətə, məsələn, bir neçə il sizi narahat etməyə bilər bu müalicədən sonra qurtulmuş ola bilərsiniz.